Salamlar. Bugünkü mövzumuz e, daimi küləklərdir. Deməli, daimi küləklər yer səthinin qeyri-bərabər qızması, materiklər və okeanlar üzərində müxtəlif atmosfer təzyiq sahələrinin olması nəticəsində hava axınlarının yüksək təzyiq sahələrindən alçaq təzyiq sahələrinə doğru yerini dəyişməz zaman yaranır. Onlar yer kürəsini əhatə edir və atmosferin ümumi dövranının mühüm tərkib hissəsidir. Coriolis qüvvəsinin təsiri ilə üfüqi istiqamətdə hərəkət edən hava axınlarının, daimi küləklərin, yəni hakim küləklərin və dəniz cərəyanlarının şimal yarımkəsində şərqə, yəni sağa, cənub yarımkəsində isə qərbə, yəni sola meyl etməsinin, yəni qərbə doğru istiqamətlənməsinin səbəbi Təzyiq fərqinin mövcud olması və yerin öz oxu ətrafında fırlanmasıdır. Ekvatordan uzaqlaşdıqca küləklərin meyli istiqaməti, meylitməsi artır. Daimi küləklərə pasatlar, qərb küləkləri və qütb küləkləri, yəni şimal-şərq və cənub-şərq, cənub-şərq küləkləri aiddir. Pasatlar tropiklərdən Ekvatora doğru əsən, yəni 30 dərəcə enlikdən 0 dərəcə enliyə doğru əsən daimi küləklərdir. Şimal yarımkəsində şimal-şərqdən cənub-qərbə, cənb yarımkəsində isə cənub-şərqdən şimal-qərbə doğru əsən daimi küləklərdir. Quru üzərində isti və <coughs> tozlu quru hava yaradır. Qərbi Avstraliya, yəni böyük qumlu Viktoriya Hipson, Simpson, Shimalafkada, Böy Böyük Sahra, Ərəbistan da Rəbəl Xəli, Böyük Çin neft, eyni zamanda Tar, Kaliforniya, Meksika yarısı, Kalahari, Namib, Ataka mərasində bu xüsusi xəletlər vardır. Su üzərində, okean üzərindən keçən zaman rütubətli və isti olur. Ekvatorda yağışın çox düşmə səbəblərindən biri də pasatların kənarlardan Mürtübetli havanın kovup getirmesidir. Yani kenarlardan pasatlar ekvatora doğru nedir? Mürtübetli hava getirilir. Amazon, Orinoco, Giviana, La Plata, Şergi Afrika, Dekan, Madagaskar, Büyüvekşi Antil, Kongozası, Zond Adaları, Filipin, Yeni Givineya, Malakka, Hintçin, Hindistan, Yukatan, Hainan, Tayvan vs. arazilerde Passatlar əsasən ürətübətli olur. Passatların onun da qeyd etdiyi ki, Avropa və Antarktida təsiri zəifdir. Sonra keçək e, qərb küləkləri. Qərb küləkləri tropik enliklərdən, tropiklərdən mülayim enliklərə doğru əsən daimi küləklərdir. Yəni 30 dərəcədən 60 dərəcəyə, 30 dərəcədən 60 dərəcəyə. Onu qeyd etməli ki, oxun arxası həmişə ya 30 Ya 90 dərəcə olmalıdır. Çünki, çünki həmin enliklər yüksək təzyiq sahəsidir. Oxun ucu isə 0 və 60 dərəcə olmalıdır. Çünki həmin ərazilər alçaq təzyiqdir. külək axını oxun arxasından uc hissəsinə, yəni yüksək təzyiqdən alçaq təzyiqə nədir, meyllənir. Qalb küləkləri ən böyük okyan cəryanını yaradır. Yəni antrakid ətrafında Kapçulay cəyləndi yaradır. Eyni zamanda şimal yarımkəsində krosiyə və qolf istirim cərəyanını yaradır. Materialların qərb sahilərinə daha böyük təsir etdiyi üçün bu belə adlanır. Avropanın iqliminə qərb şəylərin təsiri böyükdür. Avresta Ural dağlarına qədər, Amerika kıtasında Alaska yarımadasına, Çinlilə cənub qərb qutaracağına bol yağıntı gətirir. Atlantik sahilə, Mississippi, Böyhövze, Colorado, Newfoundland Labrador, Vancouver adası, Böyük və Mərkəzi Düzenliklər, La Plata, Patagonia, Ordlu Torpaq, Afğan şimal və cənub uçgar hissələri, Tasmania adası, Nollarbo Düzenliyi, Yeni Zelandiya, Koreya, Yapon, Sakalin, Böyük Çin Düzenliyi, Kamçatka, Turan, Qobi, Tibet, Qəlbi və Orta Sibirin cənubu, Şərqi Avropa, Qafqaz, Kür-Araz Xalkida Cənub Avropa adaları və yarımadaları eyni zamanda e, Anadolu ərazisi, yəni Qitasiya, Almaniya, Polşa ovalığı, Skandnaviya yarımadasının cənubu, e, Yutlandiya, bu ərazilər Britaniya, İrlandiya, Britaniya yarımadası qəlp kürəklərinə aiddir. Bir də qəlp küləkləri və muson küləklərinin gətirdiyi rütubət Alan ərazilər ümü xarakterli bulardır. Dəriniz hava kürələrinin təsinə məruz qalırlar. İl ərzində yan tar qeybəbərl paylaşmışlar. Bir də ki, Avrasiya materinin iqliminə əhəmiyyətli dərəcədə təsir edir. Keç şəhərlərdə bildiyimiz kimi şimal yarımkürədə cənub qərbdən şimal şərqə, cənb yarımkürədə şimal qərbdən cəlm şərqə doğru meyllənir. Sonra gəlir şimal şərq, cəlb şərq küləkləri, yəni qüt küləkləri. Bunlar 90 dərəcədən 60 dərəcəyə Şimal yarımkəsindən şimal şərqdən cənubqərbə, cəlib yarımkəsindən cənubşərqdən şimalqərbə. Pasatlar da şimal şərq küləklərinə oxşar cəhətə doğru ki, hər ikisi şimal yarımkəsində bildiyimiz kimi şimal şərqdən cənubqərbə, cəlib yarımkəsində cənubşərqdən şimalqərbədir. Fərqli cəhəti. Pasatlar 30-dan 0-a, qüt küləkləri isə 90-dan 60-a doğru əsən küləklərdir. E, bu küləklər qüt küləklərdir. Soyuq və quru küləklərdir. Antrakte Matrki Avrasiyanın ucaq şimal nöqtələrindən Skandinaviya və şimalı Kola, Qdan, Yamal, Taymyr, Chukotermadaları, Vrangel, Yeni Torpaq, Yeni Sibir. Sonra gəlir şimal torpağıya Shipski, Frans Josef, torpağı İslandiyadalar. Eyni zamanda Şərqi Avropa, Şimal Səsi Şimal Sibir, Qərbi Sibir, Orta Sibirin şimal səsi, Şimal Amerika'nın uzaq şimal sələri, yəni bu tiyadır, Abşin, Alaska ştatıdır. Kanada Artqarktə belədir. Yəni bura Baffin, Victoria, Devon, Ellesmere, Banks qırılğın da adalarına nə də təsir edir. Onu da qeyd etmək lazımdır ki, ekvatoral enliklərdə əsasən yəni, pasat küləklərinin təsiri çoxdur. Mülayim enliklərlə qərb küləklərinin təsiri çoxdur. Qütb enlikləri isə şimal-şərq, cəlib-şərq küləklərinin təsiri çoxdur.